Gənc fəallardan Əbülfəz Qurbanlı və Turqut Qəmbər mayın 10-da həbsdən çıxar-çıxmaz təzə xəbər eşitdilər. Sən demə onların cəza çəkmə müəssisəsində nə etdikləri, vaxtlarını necə keçirdikləri hər kəsə bəllidir. Nədən bəllidir? İnternetdən. Onlar həbsdəyikən təmizlik işləri ilə məşğul olduqlarını göstərən fotoları yayılıbmış. Üstəlik, asanlıqla təhqir kimi də dəyərləndirilə biləcək şərhlərlə bir yerdə. Yox, bizim heç bir xəbərimiz olmayıb. İndi mən eşitdim, o barədə məlumat aldım. Bu, sırf təxribat xarakterlidir və bizi gözdən salmaq üçündür. Gənclər deyirlər ki, onları təmizlik işi görməyə heç kəs məcbur etməyib. Bu işi könüllü görüblər. Amma saçlarının qırxılmasına etiraz etsələr də buna məhəl qoymayıblar. Zorakılıq ondan ibarət idi ki, təxminən 6-7 nəfər bizi məcburi şəkildə saçımızı qırxdılar və biz bunu mənəvi işgəncə və zorakılıq kimi qiymətləndiririk. Gənclərə qarşı belə davranış nə dərəcədə qanunidir? Qapalı müəssisədən fotolar necə çıxarıla və yayıla bilərdi? Bu qanunsuzdur. Tam bu qaydalarda, izbatı qaydada həbs olunmuş şəxsləri tətbiq olunmayan bir tədbirdir. Hüquqşünas Xalid Bağırovun fikrincə, gənclərin hüquqları pozulub və cəza çəkmə müəssisəsi ciddi nöqsana yol verib. Bəs fotolar harda və necə yayılıb? Haqqın az hökumət yönlü saytı və hökumət saytlarını qaynaq göstərib. Bəs söhbət konkret hansı saytlardan gedir? Gördüm, bir link yayıldı Facebookda. Həmin link gelhərəkatı.com adlı sayt idi. Girdim o linka, gördüm ki, əslində yəni, müxalifəti tənqid edən bir saytdır. Həmin saytın ruhundan gördüm ki, bu hökumət yönlü saytdır. Müxalifət özü-özünü isteza etməyəcək ki. Fotolar hüquq müdafiəçisi Eynullah Fətullayevin rəhbərlik etdiyi Haqqın Az saytında yayılandan sonra sosial şəbəkələrdə müzakirələr, qınaqlar başlayıb və daha çox gənc fəallar dəstəklənib. Eynullah Fətullayevın söylədiklərini təkrar xatırladaq. Deməli, o fotoları Gel Hərəkatı adlı saytda görüb və öz səhifəsində yayıb. Mayın 8-də həmin görüntülər YouTube portalında yerləşdirilib. Haqqın Az saytının yazdığına görə şəkilləri yayan hökumət saytlardır və Eynullah Fətullayev düşünür ki, bütün hallarda fotoların yayılmasında müəssisə rəhbərliyinin payı var. Bunu hansı əməkdaş da eləyə bilər? Bunu həmin saxlanma yerinin rəisi də edə bilər. Başa düşürsünüz? Amma heç şübhəsiz ki, onlar məsuliyyət daşıyır. Və hesab edirəm ki, Gənclər Məhkəməyə müraciət eləməlidir, Avropa Məhkəməsinə qədər çıxmalıdır və öz haqları uğrunda mübarizə aparmalıdır. Fotoların çəkildiyi Binəqədi müvəqqəti saxlanma təcridxanasından görüntülərin mediaya necə çıxdığını cavablayan yoxdur. Daxili İşlər Nazirliyi məsələnin araşdırıldığını deyir. Ombudsman aparatı da olanlara biganə qalmayıb. Daxili İşlər Nazirliyindən məsələyə aydınlıq gətirilməsini istəyib. Mənasız bir tənbeh almış şəxs cəzə çəkirsə, tənbehini çəkirsə, tənbeh çəkdiyi yerdə onun rəftarları onun şəxsi həyatını təşkil edir. Təbii ki, o rəftarlar həmin cəzə çəkdiyi müəssisənin qaydalarından kənara çıxmırsa. Əgər bunun şəxsi həyatından bu cürdə fotolar yayılırsa, eyni zamanda bu insanların şəxsi həyatının toxunmazlığı hüququ pozulmuş sayılır. Bu, bütün bu dəlillər göstərir ki, birbaşa həmin müəssisənin rəhbərliyinin belə məlumatı və iştirakı ilə meydana gəlmiş çəkilişlərdir və onların da razılığından həmin şəkillər oradan çıxarılıb. Və əgər bunu rəhbərliyə eləyibsə, təbii ki, bunda siyasi hakimiyyətdir. Bilirsiniz ki, bu icra orqanında bunda rəhbərliyə hakimiyyətdə, hakimiyyət orqanları birbaşa bunu eləyə bilər. O məsələlərdə heç bir qanun yoxdur. Orada bir qanun var. O da rəisin və penitensiar xidmətinin rəhbərliyi adlı bir qanun var. 4 ilə yaxın həbsxana həyatı yaşamış hüquq müdafiəçisi Vidad İskəndərli fotolarda gördüklərinə təəccüblənmədiyini deyir. Onun fikrincə həbsdə barmaqlıqlar arasında insanın özündən çox mənliyi, ləyaqəti sıxılıb qalır. Cəza çəkmə müəssisəsinə girir, hansı bir dustaq girir, o gələcəkdə qulaq asmalı dustaq olsun deyənə ona məcbur edirlər ki, bir dənə kubiki götürsün, aparsın, məsəl ki, 50 metrə o tərəfə atsın, sonra o kubiki təzədən 50 metrə götürüb geri gətirsin. Yəni, bugün Azərbaycan cəza çəkmə müəssisələrində vahid bir ideya var. O da nə olursa olsun, məhbusa düşmüş, istər siyasətçi olsun, istər cinayətkar olsun, məhbusa düşmüş insanın ləyaqətini əlindən alsın.
Məhbusların ləyaqətinin alçaldılmasının çox vaxt pərdə arxasında qaldığını deyən hüquq müdafiəçisi gənc fəallarla bağlı olaya düzgün qiymət veriləcəyini umur. Gənclərin özünə gəlincə, onlar mayın 15-də azadlığa çıxacağı gözlənən İlkin Rüstəmzadəni öz aralarında görməyə səbirsizlənirlər. Bu gənclər aprelin 30-da Azərbaycan Dövlət Neft Akademiyasında baş verən qətliamın anım aksiyasına qatıldıqları üçün saxlanmışdılar. Yürü! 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 Yürü